Sabah Azərbaycanda yeni dərs ilə başlayır. Təhsil Nazirliyinin mətbuat xidmətinin rəhbəri Cəsarət Valiyevadan aldığımız məlumata görə sabah 139 min uşaq birinci sinifə qədəm qoyacaq. Təhsil Nazirliyi bu dərs ilinə xüsusilə hazırlaşıb. Bu il 122 məktəb yenidən inşa olunub, 56 məktəb isə əsaslı, 65 məktəb isə cari təmin olunub. Bu dərs ili üçün 271 adda 7 milyon 800 ədəd kitab çap olunub. Bütün məktəblərə və müəllim kollektivinə yeni dərs ilində uğurlar arzulayırıq. Həqiqətən də son illər təhsil sahəsinə xüsusilə diqqət yetirilir. Şagirdlərlə yanaşı müəllimlərin də bilikləri imtahana çəkilir. Təhsillə bağlı onu da deyə bilərəm ki, sabah qruplarına qəbul olunan 738 nəfər də məhz sabah dərsə başlayacaqlar. Bakı şəhər baş polis idarəsindən verilən məlumatda isə deyilir ki, dərsinin başlaması ilə bağlı sabah polis gücləndirilmiş iş rejimində çalışacaq. Tətil günlərində şəhərin tıxaclı yollarını nəzərə alaraq onu deyə bilərəm ki, maksimum dərəcədə evdən tez çıxmaq lazımdır ki, tıxaclardan qalmayasınız.